Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Azad Azərbaycanın İqtisadi Zonasında xoş gördük. Hər biriniz hörmətli tamaşaçılar, geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Gələn ilin dövlət büdcəsində sosial ödənişlər üçün ayrılan vəsait artırılır. Bəs maaş və pensiyalar nə qədər arta bilər? Post terminal işləmir, karta göndərin. Naxtsız ödənişdən yayınmaq üçün bəzi sahibkarların əl atdığı bu üsul qanuni demək. Xəstəliyə görə işə çıxa bilməyənlərə verilən müavinət niyə maaşdan az olur? Xəstəlik vərəqəsi ilə bağlı bilməli olduğunuz mühüm məqamlar. Daşınmaz əmlaka görə əlavə dəyər vergisini geri almaq üçün bank rekvizitlərinə ehtiyac olmayacaq və sait virtual hesaba necə köçürüləcək? Öz suverenliyini tam olaraq bərpa edən Azərbaycan öz tarixi torpaqlarını, Qarabağı və Şərqi Zəngəzuru yenidən qurur. Bu həftə Prezident İlham Əliyev Zəngilan rayonunda Alıbəyli, Zəngilan kəndlərinin və 4 yeni yaşayış kompleksinin təməlini qoydu. Zəngilanda 2-ci milli şəhər salma forumu da baş tutdu. Forumda çıxış edən Prezident İlham Əliyev işğaldan azad olunan ərazilərdə aparılan quruculuq işlərindən danışıb. Böyük qayıdış proqramı və onun icrası artıq imkan vermişdir ki, keçmiş məcburi köçkünlər Laçın şəhərinə qayıtsınlar, Füzuli şəhərinə qayıtsınlar, Ağalı kəndinə qayıtsınlar, Talış və Zabux kəndlərinə qayıtsınlar. Yəni, bugün 8 şəhər və 92 kəndin baş planı artıq təsdiq edilibdir və 30 kəndin artıq təməli qoyulubdur. Qarşıdan gələn illərdə çox böyük, iri həcmli yaşayış layihələri həyata keçiriləcəkdir, xüsusilə də Şuşa və digər şəhərlərdə. Bu, bizim proqramın tərkib hissəsidir. Lokal xarakterli antiterror tədbirləri zamanı Azərbaycanın suverenliyinin bərpası uğrunda şəhid olmuş hərbçilərimizin kredit borcu silinəcək. Bununla bağlı Banklar Assosiasiyası qərar qəbul edib və qərara əsasən şəhid hərbçilərimizin banklara olan bütün növ kredit öhdəlikləri, onlara hesablanan faizlər və digər ödəmələr tam həcmdə silinəcək. Yaralanan hərbçilərin banklara olan kredit öhdəliklərinə 19 sentyabr 2023-cü il tarixindən 31 dekabr 2023-cü il tarixinə olan dövr ərzində hesablanan faizlər və digər ödəmələr bankların hesabına silinir. 2024-cü ilin dövlət büdcəsinin layihəsi Nazirlər Kabinetinin iclasında müzakirə olunaraq bəyənilib. Qərara əsasən Maliyyə Nazirliyinin ilkin açıqladığı dövlət büdcəsinin həm gəlirləri, həm də xərcləri 408 milyon manat artırılıb və müvafiq olaraq 34 milyard 173 milyon manat, xərclər isə 36 milyard 763 milyon manata çatdırılıb. Hökumət gələn il və növbəti 3 il üçün büdcə ilə bağlı sənədləri artıq dövlət başçısına təqdim edib. Vətəndaşları dövlət büdcəsində daha çox sosial rifahın yaxşılaşdırılması istiqamətində atılacaq addımlar maraqlandırır. Büdcədə sosial xərclərin yüksəlməsi nəzərdə tutulubmu? Ən əsası, maaş və pensiyalar artırılacaqmı? Bununla bağlı suallarımızı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov cavablandırıb. Bu ilin dövlət büdcəsindən sosial istiqamətə ayrılan vəsaitin həcmində artım nəzərdə tutulur. Millət vəkili iqtisadçı Vüqar Bayramovun sözlərinə görə gözlənilən artım əhalinin sosial rifahının yaxşılaşdırılmasına xidmət edir. Maliyyə Nazirliyi tərəfindən təqdim olunmuş ilkin rəqəmlərə əsasən büdcədən birbaşa sosial istiqamətə 4 milyard 542 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Nəzərə alsaq ki, bütövlükdə sosial yönümlü xərclərin payı ümumi büdcə xərclərinin təxminən 45%-ni təşkil edəcək. Nəticə itibarilə 2024-cü ildə büdcədə sosial xərclər yeni prioritet olaraq qalmaqdadır. Vətəndaşları maraqlandıran əsas məsələ pensiya məbləğinin nə qədər artacağıdır. Yəni, gələn il pensiya artımı gözlənilirmi? Vüqar Bayramov bildirdi ki, növbəti ilin yanvar ayından bütün növ əmək pensiyaları indeksasiya olunaraq artırılacaq. İlkin gözlənti ondan ibarətdir ki,
pensiyalar təxminən 11% ətrafında indeksasiya olunaraq artımlar reallaşacaq. Çünki bu ilin geride qalan aylarında orta aylıq əmək haqqı 11,3% artıb və tendensiyanın qorunması halında buna uyğun olaraq da pensiyalarda artımlar baş verəcək. Əvvəlki illərdə pensiyalar indeksasiya olunmayan təxminən 100 minə yaxın vətəndaşımızın da 2024-cü ildə pensiyalar indeksasiya olunaraq artırılacaq. Orta aylıq pensiya məbləği alan təxminən 425 manat pensiyalan vətəndaşımızın pensiyasında 50 manata yaxın artım qeydə alınacaq. Pensiya məbləğindən asılı olaraq bu rəqəm dəyişəcək. Daha çox pensiya alanlarda daha yüksək artımlar olacaq. Əmək pensiyalarının indeksasiyası bütün pensiyaçıları əhatə edəcək. Bəs gələn il maaş artımı da gözlənilirmi? Təbii ki, əmək haqqı artımları da prioritetdir. Ümumiyyətlə, sosial proqramlara daha çox vəsaitin ayrılması gözlənilir. Bu da imkan verəcək ki, həm də növbəti illərdə də həm sosial proqramlara ayrılan vəsaitin həcminin artırılması və eyni zamanda fərqli sektorlarda əmək haqqı artımlarının reallaşması mümkün olsun. Nəsə də 2024-cü il yalnız pensiya artımları deyil, həm də digər istiqamətlərdə sosial ayrılmaların həcminin genişlənməsi ilə yadda qalacaq. 2024-cü ilin dövlət büdcəsinin layihəsi artıq Nazirlər Kabinetinin iclasında müzakirə olunaraq bəyənilib, hökumət gələn il və növbəti 3 il üçün büdcə ilə bağlı müvafiq sənədləri dövlət başçısına təqdim edib. Ülviyyə Sabirqızı, Azər Nağıyev, Vəfa Şəhlayı, İqtisadi Zona. Səudiyyə Ərəbistanının Aqva Pava şirkəti ölkəmizlə əməkdaşlığı daha da genişləndirir. İqtisadiyyat naziri Mikail Cabbarov şirkət rəhbərləri ilə görüşüb və indiyə qədər istehlakçılara qaytarılan ƏDV-nin məbləği açıqlanıb. Bunlar və həftənin digər mühüm xəbərləri barədə İqtisadi Gündəm blokunda. İqtisadiyyat naziri Mikail Cabbarov Aqva Power şirkətinin idarə heyətinin sədri Məhəmməd Abdullah Abunayan ilə görüşüb. Azərbaycanda həyata keçirilən külək elektrik stansiyası və dəniz suyunun duzsuzlaşdırılması layihələrinin icra vəziyyəti, alternativ enerji mənbələrindən istifadənin səmərəlliyi, yaşıl enerji sahəsində potensial layihələrin reallaşdırılması imkanları müzakirə olunub. İqtisadiyyat naziri Mikail Cabbarov Gürcüstana səfəri çərçivəsində bu ölkənin baş naziri İrakli Qaribaşvili ilə görüşüb. Münasibətlərin inkişafının ölkələrimiz üçün faydaları, iqtisadi tərəfdaşlığın gücləndirilməsinin və əməkdaşlığın dərinləşdirilməsinin əhəmiyyəti vurğulanıb. Mikail Cabbarov həmçinin Gürcüstan baş nazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Levan Davitaşvili ilə də görüş keçirib. TANAP vasitəsilə indiyə də 24 milyard kubmetr qaz nəql olunub. Bunu Energetika Naziri Pərviz Şahbazov Naxçıvanda keçirilən Azərbaycan-Türkiyə enerji forumunda deyib. Onun sözlərinə görə bu ilin yanvarından indiyədək Azərbaycandan Türkiyəyə 7,2 milyard kubmetr qaz ixrac olunub ki, bunun da 4,2 milyard kubmetri TANAP-ın payına düşür. Bu ilin yanvar-avqust ayları ərzində 273.750 daşınmaz əmlakın texniki inventarlaşdırılması aparılıb və texniki pasportu tərtib edilib. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətindən verilən məlumata görə bu ötən ilin eyni dövrü ilə müqayisədə 52,8% çoxdur. Bu ilin yanvar-avqust aylarında ipoteka və kredit zəmanət fondunun xətti ilə 349,6 milyon manat kredit verilib. Bu da 2022-ci ilin eyni dövrü ilə müqayisədə 34,8% artım deməkdir. Fondun yenidən maliyyələşdirdiyi kreditlərin məbləği isə 41,2% artıb. Azərbaycanda ƏDV geri al layihəsinin tətbiq edildiyi vaxtdan bu il sentyabrın 1-nə qədər ƏDV geri al portalında qeydiyyatdan keçmiş istehlakçılara 1 milyarddan çox kassa çeki üzrə 461,2 milyon manat, bu ilin yanvar-avqust aylarında isə 99,7 milyon manat ƏDV geri qaytarılıb. Dövlət Vergi Xidmətinin məlumatına görə qaytarılmış vəsaitin 70,3% nağdsız, 29,7% isə nağd qaydada alınmış mallara görə ödənilib. İqtisadi zonadasınız, hörmətli tamaşaçılar. Artıq bir müddətdir ki, daşınmaz əmlaka görə də ƏDV istehlakçılara geri qaytarılır. Yəni, yeni mənzil alanlar ödədikləri pulun bir hissəsini geri ala bilirlər. Daşınmaz əmlaka görə ƏDV-nin qaytarılması ötən ilin noyabrından xüsusi portal üzərindən həyata keçirilir. Təxminən bir ilə yaxındır bu prosesin üzərindən vaxt keçir və bugün proses necə gedir, hansı yeniliklər nəzərdə tutulur? Bu barədə suallarımızı Dövlət Vergi Xidmətinin şöbə rəisi Telman Məmmədova ünvanlayacağıq. Axşamınız xeyirli olsun, Telman müəllim, xoş gəlmisiniz.
Axşamınız xeyir. Təşəkkürlər dəvətinizə görə. Buyurun. Telman xanım, biz qeyd etdik ki, təxminən 1 ilə yaxındır bir müddətdir ki, artıq ƏDV-nin mənzillərə görə tətbiq olunan ƏDV-nin geri qaytarılmasına başlanılıb. İndiyə qədər nə qədər insan bununla bağlı müraciət edilib və təxmini nə qədər məbləğ geri qaytarılıb vətəndaşlara? Bəli, qeyd etdiyiniz kimi 2022-ci il noyabrdan etibarən yəni layihə artıq start verilib və 11 mindən artıq müraciət vətəndaşlar tərəfindən portal üzərindən Dövlət Vergi Xidmətinə daxil olmuşdur. 5140 müraciət təsdiqlənmiş və 18,5 milyondan artıq vəsait vətəndaşlara, yəni geri qaytarılmışdır. Amma eyni zamanda müraciət olunub da geri qaytarılmayan məbləğlər də var yəqin ki. Bəli, yəni bu 11 min müraciətdən 6 minə yaxını artıq imtina edilmişdir və yaxud təkər müraciət olduğundan yəni imtina edilmişdir. Yəni müəyyən səbəblər üzündən imtina edilmişdir. Yəni ya sənədlər tam qeyd edilmədiyindən, ya düzgün formada müraciət edilmədiyindən, yəni imtina qərarları da çıxmaqdadır. Aydındır. Telman müəllim, artıq bank hesabları açmağa zərurət yoxdur geri qaytarılan məbləğ üçün. Digər mal və xidmətlərə görə qaytarılan ƏDV kimi artıq mənzillərə görə ƏDV-nin qaytarılması da mobil tətbiqlər üzərindən həyata keçirilir. Bu yenilik vətəndaşların qarşılaşdığı hansı problemlərin qarşısını almış olur? Bəli, yəni bir sıra müraciətlərdə biz bank rekvizitlərinin düzgün göstərilməməsi və ya bank rekvizitlərində başqa şəxsə aid bank rekvizitlərinin göstərilməsi nəticəsində vəsaitləri yəni vətəndaşlara köçə bilmirdik. Yəni bununla bağlı banklarda problemlərlə üzləşirdik. Bu kimi problemlərin aradan qaldırılması, yəni vətəndaş məmnunluğunun təmin edilməsi üçün, həm də Dövlət Vergi Xidməti tərəfindən həyata keçirilən inzibatçılığın azaldılması üçün qeyd etdiyiniz kimi pərakəndə ticarət, ictimai yaşə və tip sahəsində olduğu kimi, yəni malların işlərin xidmətlərin alınması zamanı ƏDV-nin geri qaytarılması ƏDV-nin geri virtual hesabı üzərindən həyata keçirilir. Bu da həmçinin eyni qaydada həyata keçiriləcəkdir. Artıq vətəndaşlar tərəfindən ərizə təqdim edildikdə bank rekvizitlərinin qeyd edilməsinə ehtiyac qalmayıb. Artıq yəni ƏDV geri al portalında qeydiyyatda keçdikləri təqdirdə indi hal-hazırda müvəkkil bank kimi Kapital Bankdır. Gələcəkdə Beynəlxalq Bankın və digər bankların da bu layihəyə qoşulması nəzərdə tutulmuşdur. Yəni ƏDV geri al hesablarından vəsaitlərin geri alınması daha tez və daha operativ şəkildə həyata keçiriləcəkdir. Təmam müəllim, bildiyim qədərinə yeni başlanılıb, amma müraciətlər var və bu tətbiq üzərindən mobil telefonlara qaytarılan ƏDV məbləği də bugünə bir rəqəm var. Yəni bunu səsləndirə bilərsinizmi? Bəli, yəni artıq 13 sentyabr 2023-cü ildən başlayaraq, yəni bu tarixdən başlayaraq, yəni artıq start vermişdir bu layihəyə. 200-dən artıq müraciət üzrə 1 milyona yaxın vəsait artıq bu yolla qaytarılmışdır vətəndaşlara. Təmam müəllim, problemlərdən biri də müraciətlərin gecikməsi ilə bağlıdır. Bəzən insanların müraciəti gec olunur və burada o göstərilən 90 günlük müddət bitmiş olur və gecikmə əsasən harda yaranır? Burada vətəndaşın üzərinə düşən məsuliyyət, öhdəlik nədən ibarətdir? İlk öncə qeyd eləmək istəyirdim ki, bu müddətin ötürülməsi, yəni iki qrup problemlərdən yaranır. Həm vətəndaşların özünün lazımi cəhətdən, yəni hər hansı bir proses həyata keçirməmişdən əvvəl məlumatlanmaması, yəni məlumatsızlığından. Digər bir problem isə onların, yəni ki, bu 90 günü sadəcə olaraq yəni müraciət etmirlər, yəni ötürürlər. Yəni sadəcə olaraq müddəti, yəni ki, səhlənkarlıqdan. Bəli, səhlənkarlıq da qeyd eləmək olar. Birinci problemlə bağlı biz davamlı olaraq, yəni işlər məlumatlandırma işləri davam etdiririk. YouTube kanalımızda yəni ki, prosedurlar açıq-aydın şəkildə qeyd edilib. Biz bina tikintisində məşğul olan şəxslər tərəfindən şəxslərlə birlikdə görüşlər də keçiririk. Onları da maariflendiririk ki, yəni onlar da alqı-satqı həyata keçirdikdə onlar da öz növbəsində vətəndaşları bu sahədə maarifləndirsinlər. Yəni bu 90 gün müddəti texniki problemlərlə bağlı olduğu təqdirdə, yəni vətəndaş müraciət etdiyi halda vergi sistemində hər hansı bir texniki problemlər aşkar olunduqda, bu da fərqli şəkildə vətəndaşların müraciəti üzərindən araşdırılır. Əgər doğrudan da texniki problemlər mövcud olmuşdursa həmin tarixdə, həmin müddət axımı yenidən bərpa olunur. Bəs vətəndaşlar mənzili ipotek ilə aldıqda ƏDV geri al onlara şamil olunurmu və bu halda vətəndaş necə etməlidir, hara müraciət etməlidir? Bəli, bu halda da yəni iki hal qeyd eləmək istəyirəm. Biri daxili ipoteka adlanır, yəni birinci daxili ipotekada, ikincisi isə bank ipotekası. Bəli. Əgər bina tikintisi ilə fəaliyyəti ilə məşğul olan şəxsdən birbaşa alırsa və bu zaman ödəniş hissəsi isə həyata keçirilirsə, məsələn 3 illik, 5 illik müddətində bina tikintisi ilə məşğul olan şəxs vətəndaşa möhlət verir və ödənişlərlə ilkin ödəniş olur, daha sonra isə hissəsi həyata keçirilir. Bu halda bütün ödəniş tam başa çatdığı təqdirdə artıq müraciət etmək hüququ yaranır vətəndaşda. Digər bir hal isə bank ipotekasıdır. Bank ipotekasında isə vətəndaş bir hissəsini öz vəsaitləri hesabına, digər hissəsini isə bankdan alınmış kredit hesabına ödəyir. Bu zaman vətəndaşın
bina tikintisi ilə məşğul olan şəxs qarşısında heç bir öhdəliyi qalmadığından, yəni bu halda müraciət etmək hüququ ödəniş edilən haldan, yəni ki, qüvvədədir. Yəni ödəniş edildikdən sonra istədiyi vaxt müraciət edə, 90 gün müddətində istədiyi vaxt müraciət edə bilər. Yəni artıq ipotekanın ödənişinin sona çatmasını gözləməyə ehtiyacı yoxdur. Bəzi vətəndaşlar 90 gün müddətinin ötürülməsinin səbəblərindən biri də, yəni bəzən səhvən düşünürlər ki, yəni ipoteka ödənişi tam başa çatmalıdır, ondan sonra müraciət etməlidirlər. Yəni belə yanlışlıqlar da olur. Bəs sizin insanlara, vətəndaşlara, mənzil alan şəxslərə tövsiyəniz nədir? Hansı məqamlara diqqət etməlidirlər və hansı sənədlərin yığılmasında daha diqqətli olmalıdırlar? Baxın, tövsiyəm ondan ibarətdir ki, prosedur qaydalara düzgün riayət eləsinlər. İlk öncə yəni bina tikintisi ilə məşğul olan şəxsdən elektron qaymanı tələb etsinlər. Elektron qaymanı aldıqdan sonra öz sistemlər bizim portal üzərindən yəni təsdiqləyəcəklər. Təsdiqlədikdən sonra artıq ödəniş etsinlər. Digər bir daha çox buraxılan səhvlərdən biri, yəni problemlərlə üzləşdiyi hallardan biri vətəndaşların bu ödəniş sənədlərində ödənişin təyinatı hissəsində bu elektron qaymanı seriya nömrəsinin müqavilənin nömrəsinin qeyd edilməməsidir. Bəli. Bu da qaydaların tələbləridir və buna ciddi əməl etmək lazımdır. Ödənişi etdikləri halda isə ƏDV-ni ƏDV depozit hesabına, əsas məbləği isə bank hesabına ödəsinlər. Bu prosedurlara riayət etdikdən sonra, yəni ki, ümid edirəm ki, heç bir problemlə rastlaşmadan qısa bir müddətdə yəni ƏDV-nin geri qaytarılmasını təmin edəcəklər. Amma bir məsələ də var Telman müəllim ki, vətəndaşlar bəzən özləri bu texniki məsələləri özlərinə götürmək istəmirlər, məsuliyyətdən bir qədər deyək ki, bu yayınmaq üçün bu məsələləri, bütün prosedurları mühasiblərin üzərinə qoyurlar və çox vaxt da mühasiblərin də səhv ucbatından bu kimi hallarla rast gəlmək olur, qarşılaşırıq. Baxın, indi vətəndaşlar, yəni ki, bu halda vətəndaşa tövsiyəniz nədir ki, onlar özləri birbaşa müraciət etsələrmi daha doğrudur, yoxsa daha təcrübəli şəxslərə bunu həvalə etsinlər? Yox, biz mümkün qədər prosedurları daha asan, yəni anlaşılan və sadə bir şəkildə etmişik ki, vətəndaşlar özləri rahat şəkildə müraciət edə bilsinlər, heç bir aralıq agentlərə müraciət etmələrinə ehtiyac qalmadan. Və əslində özləri müraciət etsələr, bunun şahidi olarlar ki, prosedur əslində daha sadə formada tərtib olunub. Bəli, bəli. Eyni zamanda rastlaşdıqları hər hansı bir texniki problem olduqda, hər hansı bir sualları yarandıqda, yəni ki, bizim özümüzün kommunikasiya kanallarımız var, 195 məlumat xidmətinə müraciət etməklə və yaxud xidmət mərkəzlərinə müraciət etməklə daha ətraflı məlumat, yəni texniki problem barədə yəni bildirə bilərlər. Bizim komandada öz növbəsində bu kimi problemləri operativ qaydada daha tez aradan qaldırmağa çalışır. Aydındır. Telman müəllim, təşəkkür edir gəldiyiniz üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün sizinlə sağolaşırıq. Sağ olun, dəvətinizə görə təşəkkürlər. Buyurun. Hörmətli tamaşaçılar, İqtisadi Zona davam edir. Hazırda Azərbaycanda quraşdırılan POS terminalların ümumi sayı 81.219 ədəd təşkil edir. Bunun böyük bir qismi, yəni 78 mindən çoxu pərakəndə ticarət, yaşa və digər xidmət məsələlərinin payına düşür. Amma bir sıra hallarda vətəndaş kartla ödəniş etmək istədikdə ona kartdan karta köçürmək təklif olunur. Bu isə əslində nağdsız ödəniş deyil və istehlakçıların hüquqlarını pozur. Belə olan halda həmin obyekt sahibləri nağdsız ödənişdən yaymış hesab olunurlar və onlara qarşı cəzalar nəzərdə tutulur. Azərbaycanda nağdsız ödənişlərin həcmi ilbəil artır. Artıq çox yerdə plastik kartla rahat şəkildə ödəniş etmək mümkündür. Kartla alış-verişin bir sıra üstünlükləri də var. Amma bəzən insanlar kafe, restoran, market və digər, xüsusən də kiçik obyektlərdə kartla ödəniş edə bilmədiklərindən şikayətlənirlər. Gəlirsiz nağd almaq, yox, pul yoxdur da üstdə. Bu kartla eləmək istəsən, deyir ya işləmir, ya da deyir yoxdur. POS terminalın olmadığı və işləmədiyi məkanlarda müştəriyə pulu kartdan karta göndərmək təklif olunur. Bu isə onların haqlı narazılığına səbəb olur. Restoranlarda olub, müəyyən alış-veriş mağazalarında olub. Yəni ki, bu çox elə də sərf eləmir. Daha çox pulumu kartda saxlayıram, yəni ki, cashback qazanmağa görə, ƏDV-si çox olmağına görə. Yəni ki, belə hallarla rastlaşanda nəq pul da üstümdə olmur və məcbur olub, yəni ki, gəlib kartdan pul çıxartmalı oluram. İqtisadçı Xalid Kərimli bunun qeyri-qanuni olduğunu bildirir. Hesab edir ki, kartdan karta köçürmə təklif edən sahibkarların əsas məqsədi vergidən yayınmaqdır. Həm vergidən yayınmaq üçün, dövriyyəsini gizlətmək üçün, həm də nəqd pula ehtiyaclarını təmin etmək üçün bu yollara əl atırlar. Ümumiyyətlə, kartdan karta gedəndə həmin kartlar şirkətin adına bağlı olmur və buna görə də satış dövriyyəsini rahat gizlədə bilirlər. Nəqd dövriyyə olanda təbii ki, nəqd dövriyyənin tutulması ehtimalı var, amma bu bank köçürmələrindəki kimi deyil.
Ekspertin fikrincə, kart-to-kart əməliyyatı ilə ödəniş etmək vətəndaşlara sərf etmir. Bunun bir səbəbi də pul köçürməsi zamanı bankların tutduğu komissiya haqqının yüksək olmasıdır. Vətəndaş burada təbii ki, uduzur, bilir ki, müxtəlif banklar, müxtəlif belə deyək, cashback layihələri həyata keçirirlər, qanun belə layihələrdir. Vətəndaş həmin kartlardan istifadə etsə, müəyyən qədər vəsait 1%, 2%, 3% geri qayıdır. İkincisi, ədvi çeklər əsasında vətəndaş ədvi geri al layihəsində iştirak edə bilər. Yəni, istənilən halda vətəndaşın ziyanına atılan addımdır. Məsələyə aydınlıq gətirən Dövlət Vergi Xidmətindən bildirildi ki, Nazirlər Kabinetinin qərarı ilə post terminalların quraşdırılması məcburi olan obyektlərin siyahısı müəyyənləşdirilib. Bura mağaza, restoran, otel, xidmət sahələri və digər obyektlər daxildir. İstehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq, nağdsız ödənişlərin aparılması üçün post terminalların quraşdırılmasını təmin etmək vergi ödəyicisinin vəzifəsi hesab olunur. Bəs post terminal quraşdırmayan və ya aparat olduğu halda bəhanə ilə nağdsız ödənişdən imtina edən, bununla da vergidən yayınan sahibkarları hansı cəzalar gözləyir? Vergi ödəyicisinə təqvim ilə ərzində belə hallara birinci dəfə yol verildikdə 1000 manat, ikinci dəfə yol verildikdə 3000 manat, üç və daha çox dəfə yol verildikdə isə 6000 manat məbləğində maliyyə sanksiyası tətbiq edilir. İstehlakçılar qarşılaşdıqları qanun pozuntuları ilə bağlı ətraflı məlumatla Dövlət Vergi Xidmətinin rəsmi internet səhifəsinə, 195-1 çağrı mərkəzinə və ya vergi ödəyicilərinə xidmət mərkəzlərinə müraciət edə bilərlər. Müştərilərə post terminaldan çıxarışla yanaşı nəzarət kassa aparatının çeki də təqdim edilməlidir. Dövlət Vergi Xidməti bununla bağlı da müntəzəm nəzarət tədbirləri həyata keçirir. Kassa çekinin verilməməsi halları aşkarlanan zaman qanuna müvafiq tədbirlər görülür. Ülviyə Sabirqızı, Farid Cəliloğlu, Həsən Ağa Dadaşov, Vəfa Şəhlayı, İqtisadi Zona. Əgər işçi xəstələnirsə, iş yerinə əmək qabiliyyətinin itirilməsi haqqında xəstəlik vərəqəsi, yəni bülleten təqdim edir. Bu kağızın sayəsində o işə getmədən də maaşını ala bilir. Amma bəzən sağlamlıq problemi ilə əlaqədar bülletenə çıxan işçilər həmin ay maaşlarının az hesablanmasından şikayətlənirlər. Bəs bülletenə görə ödəniş məbləği necə hesablanır və ümumiyyətlə kimlərin bu müavinəti almaq hüququ var? Məsələni növbəti sujetdə araşdırmışıq. Xəstəliyimlə əlaqədar 10 gün işə getmədim, maaşımdan 200 manat bülletenə görə əksik gəldi. Xəstəlik vərəqəsi təqdim etsəm də əmək haqqım az hesablandı. Vətəndaşların bu cür şikayətlərinə sosial şəbəkələrdə çox rast gəlinir. Bülletenə çıxan işçilər həmin ay az əmək haqqı aldıqlarından gileylənirlər. Bəs buna səbəb nədir? Bülletenində olan işçinin maaşı niyə kəsilir? Nazirlər Kabinetinin 189 saylı qərar əsasında əmək qabiliyyəti müvəqqəti olaraq itirilməsinə görə müavinət hesablanıb ödənilməlidir. İlk növbədə bir bunu çatdırmaq istəyirəm ki, insanlara əmək qabiliyyətinin müvəqqəti itirilməsi görə müavinət əmək haqqı deyil. Həmin o qərara baxsaq görərik ki, qanunvericiliyə əsasən müavinət ona görə ödənilir ki, əmək haqqının tam və ya qismən kompensasiyası. Ekspert deyir ki, müavinətin ümumi məbləği orta gündəlik qazancı əsasən hesablanır. Bir iş gününə düşən orta gündəlik qazanc işçinin xəstələndiyi aydan etibarən əvvəlki son 12 ayda əldə etdiyi gəlirin həmin dövrdəki iş günlərinin sayına bölünməsi ilə tapılır. Tapılan bir günlük qazanc isə bülleten dövründəki iş günlərinin sayına vurulur. Bəzən deyirlər ki, niyə görə xəstəlik vərəqəsindən çıxan zaman ödənilən müavinət əmək haqqıya münasibətdə azalır? Səbəb budur ki, əmək haqqı cari ay üzrə hesablanma aparılır. İşçi faktiki aydakı bütün iş günlərində işləyibsə, tam maaş alacaq. Amma burada əvvəlki 12 aylıq qazanc nəzərə aldığına görə, əgər o 12 aydakı qazanclar aşağıdırsa, avtomatik müavinətin azalması da gətirib çıxardır. Çünki müavinət özü formalaşır o 12 aylıq qazanc üzərindən. Müavinət ilk 14 gün üçün işə götürənin vəsaiti, qalan günlər üçün isə məcburi dövlət sosial sığorta haqları hesabına ödənilir. Bəs kimlərin bu müavinəti almaq hüququ var? İstənilən işçi bülletenə çıxa bilərmi? Sosial sığorta haqqında qanunun əsasən, məcburi dövlət sosial sığorta ödəmələri edən sığorta olanların sosial sığorta ödəmələri almaq hüququ vardır. Əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə müavinətin alınması üçün sığortalananın minimum 6 ay sosial sığorta stajı olmalıdır. Sosial sığorta stajına görə müavinət
3 formada verilir. Əgər sığorta olunanın sosial sığorta stajı 8 ilə dəkdirsə, ona qazancın 60% miqdarında verilir. 8 ildən 12 ilə qədərdirsə, 80% miqdarında sosial sığorta ödəməsi verilir. 12 ildən yuxarı sosial sığorta stajı olan vətəndaşlara isə 100% miqdarında məcburi dövlət sosial sığorta ödəmələri verilir. Qurum rəsmisi deyir ki, bəzi hallarda bülletenə çıxan işçinin hüququnu elə işə götürən pozur. Hesablamalar düzgün aparılmadığından ödənişlər uyğunsuzluq təşkil edir və geri qaytarılır. Bu səbəbdən də o işçilərə tövsiyə edir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytında qeydiyyatdan keçərək müavinət məbləğləri barədə məlumatları izləsinlər. Vətəndaşlar Nazirliyin e-sosial internet portalına daxil olmaqla göndərilən müavinətin məbləği barədə və hal-hazırda statusu barədə məlumatlar əldə edə bilərlər. Bunlar onlayn rejimdə izlənilir. İşçi xəstəlik vərəqəsini müalicə olunduğu yerdən həm dövlət, həm də özəl xəstəxanadan əldə edə bilər. Bu il isə elektron xəstəlik vərəqəsi e-bülleten sisteminə keçid də nəzərdə tutulur. Ülviyə Sabirqızı, Samir Qaragözov, Samuray Əliyev, Vəfa Şəhlayı, İqtisadi Zona. Bu həftəlik bu qədər. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidilə.